Hər dəfə mən burada gəlirəm öz qohumlarımızın qəbrini ziyarət eləyəndə bunu görürəm, bu mənzərəni, dəhşətə gəlirəm. Hər dəfə bu mollalara burada deyirəm ki, eləməyin. Belə vicdansızlıq eləməyin. Belə olmaz. Belə hörmətsizlik eləmək olmaz. 17 saylı Yasamal 3-cü seçki dairəsindən namizədliyini irəli sürmüş vəkil Cavad Cavadov öz Facebook profilində bir video paylaşaraq mediadan bunun ictimailəşdirilməsini xahiş edib. Videoda Yasamal ərazisində yerləşən köhnə qəbristanlıqda məzarlara qarşı vandalizm aktının həyata keçirildiyi nümayiş etdirilir. Qəbirlər yandırılıb, üzərinə tullantılar atılıb. Kanal 13 olaraq videonu çəkən şəxslə əlaqə yaratdıq və hadisə yerində ondan müsahibə aldıq. O bildirdi ki, vətəndaş olaraq bu vandalizm aktına göz yuma bilməzdi. Çünki burada hər birimizin yaxını uyuya bilər. Bax, burada mərhum Əliağa Ağayevın da artistin qəbri var burada, məzarı. Mən hər tez-tez gələrəm bura ziyarətə. Hər dəfə də gələndə bu mənzərə ilə, qorxunc mənzərə ilə rastlaşıram. Baxın, bu qəbirləri belə hala salmaq, mən bilmirəm nə dərəcədə müsəlmançılığa xas olan bir şeydir. Baxın, bunu bizim millətimizdən olanlar eləyiblər. Yəni, bunu ermənilər eləməyiblər. Bu, hal-hazırda köhnə qəbristanlıq adlanan yerdə yerləşir bu qəbristanlıq. Baxın, belə hörmətsizliyə. Kimin belə qəbrinə belə hörmətsiz yanaşa bilər? Mən bir müsəlman kimi, bir insan kimi, hər şey qalsın bir tərəfə. Bir insan kimi başa düşə bilmirəm bunu. Keçən dəfə burada elə ziyarətə gələn momentdə gördüm. Molla burada hansı məzarlığın yanını təmizləyir. Elə zibili atan anda mən elə yaxınlaşırdım. Dedim, bana qardaş, belə eləmək olmaz, bu vicdansızlıqdır. Sən burada Yasını oxuyursan, buna dünyanın ahirətdən danışırsan. Belə vicdansızlıq eləmək olar. Dirhamı atır, mən də atıram. Bu nə dərəcədə belə? Bunu kim deyir? Bunu Molla deyir. Bak, burada bir Molla. Yasın. Mən ziyarətə gələn, həm Yasını oxuyur, həm də ki, kimsə indi pul verib ona. Məzarlığın yanını sil-süpür eləyirlər, yığışdırırlar. Yığışdırıb getirib atırlar bunu. Deyirəm, bunu nə üçün belə eləyirsən? Deyir, bizə belə tapşırıblar bura atın zibilləri. Yəqin ki, mən belə başa düşürəm ki, tapşırıblar ki, atın bu zibillər, bu qəbir məzarlar, içsin zibillərin içində. Sonra da buranı belə başa düşürəm ki, satsınlar da bu nöqtəyə nəzərdən. Başqa cür bu necə başa düşürəmlər? Bu qədər vicdansızlıq olar. Mənim borcumdur bunu eləmək. Mənim gəlir, bu hər insanın borcudur. Belə olmaz. Bunu kim eləyib, mən arzusu olaraq.